Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondunun imzalı görüş layihəsi çərçivəsində növbəti tədbir keçirilib. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi gününə həsr edilən tədbirdə yazar Sevinç Nuruqızı ilə balaca oxucuların görüşü təşkil edilib. Tədbirdə yazarın uşaqlar üçün yazdığı kitablar haqqında məlumat verilib. Sevinç Nuruqızı balaca oxucularına öz nağıllarını oxuyub, onların fikirlərini dinləyib. Sonda da Bilik Fondu müəllifin imzalı kitablarını həmin bax bu tədbirdə iştirak edən ibtidai sinif şagirdlərinə hədiyə edib. Növbəti görüşümüz məhz Sevinç Nurquzu ilə uşaq yazarı ilə ona görə təşkil elədik ki, qarşıdan 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü gəlir. Bugün Sevinç Nurquzu ilə ibtidai sinif şagirdlərini görüşdürürük, yəni uşaq yazarını öz oxucuları ilə görüşdürürük. Əgər yazıcı uşaqlarla görüşməsə, mənə elə gəlir ki, hardasa zəifləyə bilər. Bilik Fondunun bugün təşkil elədiyi imzalı görüş olduqca vacibdir. Ən əsas da uşaq auditoriyası və uşaq yazıcısı üçün. Çünki uşaq yazıcısı hər gün müasirləşməlidir.